buraxılışımız davam edir. Bugündən paytaxt məktəblərinin 5-ci, 9-cu sinifləri, eyni zamanda bağçalar fəaliyyətini bərpa edib. İşlər pandemiya dövrünün tələblərinə uyğun təşkil olunub. Proseslə əməkdaşlarımız Nuray Mustafa və Sabir Bilalov yaxından tanış olub. İzləyək. Əyani tədrisin bərpa olunduğu siniflərdə şagird sayından asılı olaraq siniflər iki qrupa bölünüb. Ümumiyyətlə, bugündən Bakı şəhəri üzrə 316 məktəbdə 5-ci, 9-cu siniflər əyani tədrisə cəlb edilib. Bugündən ali və orta ixtisas, həmçinin peşə təhsili müəssisələrində praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə, həm də xüsusi məktəblərin 1-9-cu siniflərində əyani tədrisə start verilib. Paytaxtda 5-9-cu siniflər və məktəbə hazırlıq qruplarında dərslər həftədə 2, ibtidai siniflər həftədə 3, xüsusi məktəblərin 1-9-cu siniflərində isə həftədə 5 dəfə təşkil olunur. Bugün 199 mindən artıq 5-9-cu sinif şagirdləri artıq tədrisə cəlb olunublar. Onlara 25 mindən artıq müəllim dərs deyir. Bu, əlbəttə ki, Bakı küçələrində müəyyən dərəcədə sıxlığın yaranmasına səbəb olacaq. Amma biz onu da qeyd eləyək ki, bu üfüqü və şaquli vəziyyətdə növbəli şəkildə tədris prosesinin təşkil istiqamətində aparılır. Məktəblərdə 65 yaşından yuxarı 675 müəllim tədrisə cəlb olunmayıb. Onları təhsil müəssisələrində digər müəllimlər əvəz edir. Lakin həmin şəxslərin tarif cədvəlinə uyğun olaraq öz maaşları qüvvədədir. Rus sektorunda 2,5 qruplara bölünür şagird sıxlığına görə. Azərbaycan bölməsində isə şagird sıxlığı imkan verir ki, bütün siniflər keçsin. Uşaqlarımız da distant təhsildə davam etdirilir. Ümumiyyətlə, 1-4-cü siniflərdə 182.018, xüsusi məktəblərdə 1845 şagird təhsil alır. Məktəbə hazırlıq qruplarına isə 27.122 uşaq cəlb olunub. Distant da yaxşıdır. Məktəb də yaxşıdır. Biz müəllimlərimizi də görürük, dostlarımızı da görürük. Distanda olur ki, internet pis tutur, ya müəllim bizi pis eşidir. Məktəbdə daha rahatdır, çünki onlayn dərsləri keçəndə həm interneti çox zəif olur, ona görə də müəllimləri rahat eşidə bilmirik. Məktəbdə dərs keçəndə müəllimlər daha yaxşı başa salır, biz də daha yaxşı başa düşürük.